Özünü təqdim elə. Behramlarda Ayan Mürlət qızı. Aferin. Ayan, bilet çək. Bilet 10. Ayan, de görün mənə. Yaxın mənalı sözlər necə sözlərdir? Bir-birinin mənaları yaxın olan sözlərdir. Yaxşı, yaxın mənalı sözlər deyə bilərsən mənə? Düz, çək, sil, təmizlə. Sonra, məsələn, çirkin. Çirkin, eybəcər. Aferin, hündür. Hündür, uca. Yaxşı, qızım. Mənə bir söz deyə bilərsən? Söz, eyətə söz. Gül. Gül sözünü cümlədə işlə. Atam evə gül aldı. Yaxşı. İndi ora yaz həmin cümləni. Atam. Evə. Gül. Hərəkət bildirir, yoxsa adı bildirir? Yaxşı. Şəlalə xala şir niyyat bişirirdi. Yaşar ona yaxınlaşdı. Ay bala şahiddən nə xəbər? Şəlalə xala yaxşı xəbər şahid yarışın qalibi oldu. Xoş xəbər olarsan bala al burada şad. Xəbərin şirinliyi. Aferin qızım. Görək bir dəqiqəsinə nə qədər söz oxuyacaqsan. Vaxt getdi. Bacı, uca, qoca, canlı, cansız, balaca, canavar, oyuncaq, soyuducu, cır, cırama, cüce, camış, ceyran, celal, cemile, düz söz, söğüt, ölçe, öküz, çöçe, çötüç. Öz vardı. Ör-çə-dək. Tövlə. Çöl-nək. Çöl-nün. Bəsdim. De görün mənə. Bəs əks mənalı sözlər necə sözlərdir? Uzun qısa böyük. Necə sözlərdir mənaları? Bir-birinə. Əks olan sözlər. Aha, əks mənalı sözlər var mı? Uzun, qısa, böyük, kiçik, boş, dolu, çirkin, gözəl. Hə, qızım, indi gecək riyaziyyata. Mənə 20-yə qədər tək ədədləri say. 20-yə qədər tək ədədlər. 1 3 5 7 9 11 13 15 17 19 Aferin. İndi lövhədə yaz. Sil lövhəni. Çəlləkdə 12 vedrə su var idi. Qeyd edəm.
vedrə su götürdüm. 4 vedrə götürdüm. Cəllətdə nə qədər qaldı? 8 vedrə düzdüm. Yaxşı. Şagirdlər 9 bilet aldılar. Sirkə 9 bilet aldılar. Teatra isə bundan 8 ədəd çox bilet aldılar. 8 ədəd çox. Aha. Nə qədər bilet aldılar teatra? Aferin. Yaxşı. Yaz. Torbada 9 banan. Hələ ki yazma. Hələ ki yazma. Özür, yazanda böyük yaz qızım. Onu balacadır. Yadında saxla. Torbada 9 banan var. 6 armud var. Bananların sayı, armudların sayından nə qədər çoxdur? Bilməyəcəyik. Bəli, yaz. Amma böyük yaz. Yaxşı. Sinifdə 6 qız var. Bu oğlanların sayından 4 ədəd çoxdur. Oğlanların sayı nə qədərdir? Aha, 4 ədəd çoxdur. Oğlanların sayı nə qədər oldu? Aferin. Aferin Aya. Siz? Ya, indi mən sənə misallar deyəcəm, tez-tez denə cavablarını. Yaxşı, bağla markeri. 9 istəgər 5. 14 çıx 6. 8. 8 istəgər 8. 16. 16 çıx 4. 12. 12 istəgər 5. 17. 17 çıx 7. 10. 9-un 2 qatı. 18. 6-nın 2 qatı. 12. 2 qatı 14 olan ədəd. 2 qatı 20 olan ədəd. 10. 2 qatı 8 olan ədəd. 4. Aferin qızım. Ayan, əşyalar nədən hazırlanır? Ucadan danır. Əşyədən, taxtadan, dəmirdən, plastmasdan, rezdən. Yaxşı. Paltar? Parçadan. Qələm? Plastmasdan. Kitab? Vərəqdən. Vərəq nədən alınır? Kağız. Nədən alınır kağız? Kağız nədən alınır? Ağacdan. Ağaclardan. Yaxşı. Azərbaycan hansı ölkələrlə qonşudur? Rusiya, Gürcüstan, İran, Türkiyə. Türkiyə, Ermənistan. Bir tərəfdən nə ilə əhatə olunub? Ermənistan. Yox, bir tərəfdən. Şərq tərəfdən nə ilə əhatə olunub? Şərq. Hansı dənizlə? Xəzər dənizi ilə. Aferin, Xəzər dənizi ilə. Azərbaycan hansı dağlarını tanıyırsan? Kəpəz dağı. Murov dağı, Kəpəz dağı. Yaxşı. Yaş dövrlərini say. Körpə, çağır, körpə, uşaq, yeni yetmə, gənc, cavan, yaşlı, qoca. Yaşlı, qoca. Yaxşı, sən indi nəsən? Hansı yaş dövründəsən? Uşaq. Yaxşı. What's your name? My name is Ayan. Ayan, how old are you? I am 6. Ayan, necə deyərsən? İngiliz nə qırmızı? Nədir? Red. Sarı? Yellow. Çəhrayı? Pink. Bu nə rəngdir, necə deyərik? What color is it? Aferin. Sabahınız xeyir. Good morning. Günortanız xeyir. Good afternoon. Axşamınız xeyir. Good evening. Necəsən? How are you? Mən yaxşıyam. I am fine. Sağ ol, nədir? Goodbye. Çox sağ ol. Thank you. Aferin. Yaxşı, mavi? Blue. Qara? Yes. Ağ? Ağ, white. Həkim? Doctor.
həkimə? I am a doctor. Yaxşı. İdmançı nədir? Sportsman. Polis? Policeman. Alma? Apple. Yaxşı. Bu hansı fəsildir? Necə deyək? What season is it? Ona kimi sayar, ingilisində sayar? 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Ulduz nədir? Star. Kvadrat? Square. Bəs üç bucaq? Triangle. Yox, triangle. Pomidor? Tomato. Xiyar? Kukanda. Qarpız nədir ingilisində? Qarpız. Watermelon. Aferin sənə. Bəs boyun? Leg. Ne? Ne? Leg. Çiyin? Shoulder. Əl? Hand. Əl barmaqları necə deyir? Finger. Yaxşı, necə deyərik? Çəhrayı kitab. Çəhrayı kitab. Çəhrayı kitab. Book. Pink? Pink book. Pink book. Aferin sənə. Yaxşı, topu mənə ver. Give me a book. Kitabı mənə ver. Give me book. E-book, aferin. Necə deyərik, sən üzməyi bacarırsan? Can you swim? Bəli, bacarıram. Yes. I can. Yaxşı. Top nədir? Top. No. Şar? Now. Maşın? Car. Avtobus nədir? Bus. Bəs kişik? Cat. At? Horse. Məktəbli oğlan. İngilisində necə deyilir? School boy. Məktəbli qız. School girl. Aferin sənə. Yaxşı. Baş. Head. Saç. Hair. Yaxşı. Burun. Burun. Nose. Nose. Ayaqqabı. Shoes. Çəkmə. Boots. Boots. Bəs papaq nədir? Head. Qırmızı papaq. Red. Head. Hat. Papaq. Hat. Aferin sənə. 5. 6, 9, 8, 4, 7, 1, 5. Cavab? 45. Aferin. Yenə sıfırla əlini. 3, 9, 5, 9, 9, 8, 4, 7. Neçə? 54. Aferin. Birində deyirəm. 6, 5, 5, 4, 7, 8, 2. Cavab? 37. Aferin. 37. Yaxşı. Birində deyək. 6, 5, 9, 2, 8, 3, 3. Cavab? 36. Bəli. 36. Aferin qızım. İki qızın neçə ayağı olar? 4. Aferin. Bəs üç inəyin neçə başı var? 3. Mənim 4 dənə ayaqqabım var. Neçə uşağa geyindirə bilərəm bunu? 2. Yaxşı, aferin. Stolun bir küncünü kəssəm, neçə künc alınar? 5. Aferin. Özünü təqdim elə. Qazımdan da rəvan qəsə. Damla biletçə. Neçədir bilet? Bilet 1. Yaxşı, damla. Əlifə nə deyilir damla? Əlifə sürədüzməzbə deyilir. Damla, biz qocaman danış, yaxşı? Bir də, əlifə nə deyilir? Əlifə sürədüzməzbə deyilir. Əlifədə neçə hərf var? 32. 32. 32 hərf. 34 hərf. 34 düzdür. 34 səs var. Hərf və səsin fərqi nədir? Hərfi yazırıq və görür, səsi deyil, bu yaşın görür. Yaxşı. Səslər neçə yerə bölünür? 2. Hansı var? Sarı səsi, sami səsə. Yaxşı, sait və samitin fərqi? Saitlə uzar, samitlə uzar. Aferin. Neçə sait səs var? 9. Neçə samit səs var? 20. 23. Aferin. 23. Hansı saitləri tanıyır? A, I, O, U, E, E, I, Ö, Ü. Aferin qızım. Yaxşı, lövhəyə bir yazı deyim, yaz. Söz deyim, yaz. Yaz, kainat. Orada numaradır. Kainat. Biraz iri yazsan yaxşı olar. Kainat.
Kainat. Aha, kainat sözündə neçə hərf var? Hərf. Ucadan neçə? 6. 6 hərf var. Bəs neçə heca var? 3. Yaxşı. Biz sözdə hecaların sayını necə bilirik? Sözdə nə qədər sayt varsa o qədər də heca var. İndi hansı saytlar var burada? A, İ, A. Aferin. Bəs hansı samitlər işlənir? K, M, T. Yaxşı. Başla. Ha, sən hər kimi hə. Hə, yə, hə. Misallar həll elə. Sizin lövfəni məsələ deyəcəm sənə. Mən Aynurdan 5 yaş böyüyəm. Aynurun 6 yaşı varsa, mənim neçə yaşım var? Necə eləyəcəyik? Bunlardan 6-sı yeyildi. Neçəsi qaldı? Aha. Torbada 8 qırmızı top, 6 mavi top var. Qırmızı topların sayı, mavi topların sayından nə qədər çoxdur? Misallar deyəcəm, tez-tez hesabla. Yaxşı, mənməyə bax. 6 üstə gəl 6. 12. 12 çıx 5. 7. 7 üstə gəl 8. 15. 15 çıx 9. 6.
6 + 4 10 + 2 8 8-ci qatı 16 9-cu qatı 18 2 qatı 20 olan ədəd 2 qatı 20 olan ədəd 2 qatı 20 olan ədəd 2 qatı 10 olan ədəd 5 2 qatı 12 olan ədəd 6 Ən böyük bir rəqəm ən böyük bir rəqəm nədir? 10 Bir rəqəmli Neçə olur? 9 Təbii ki, neçəyə bölünür? 2 Hansılardır? Canlı, təbii canlı sayılır. Canlı ilə cansızlar nə fərqi? Canlılar ilə cansızlar nədə qalır? Sonra başqa? Canlılar nədir? Qidalanır, cansızlar qidalanır. Başqa? Böyüyür, hərəkət edirlər. Yaxşı. Canlılara nələr aiddir? Nələr canlı olur? İnsanlar, heyvanlar, bitkilər. Ağacın hissələrini say. Kökü, gövdəsi, qıdaya, patişəyi, meyvəsi. Bitkinin inkişafı üçün təbiətdə nə lazımdır? Hava, su. Hava, su. Günəş. Günəş, torpaq. Qlobus nədir? Yerin modeli. Yerin neçə cəhəti var? 4. Hansılardır? Şimal. Şimal, canıb, şərq, qərb. Yaxşı. Neçə planet var? 8. Say görə planetləri. Merkür, Venərə, Yer, Mars, Jüpiter, Saturn, Uran, Neptun. Ən kiçik planet? Merkur. Ən böyük planet? Jüpiter. Günəşə ən yaxın planet? Merkur. Günəşə ən uzaq planet? Neptun. Biz hansı planetdə yaşayırıq? Yer. Yer neçənci planetdir günəşdən? Azərbaycan qonşularınız var? 24. Rusiya? Rusiya, Gürcistan, Ermənistan, Rusiya. Dedi onu. Türkiyə? Türkiyə. İran. Aferin. Bəs bir tərəfdə nə ilə əhatə olunub Azərbaycan? Hansı dənizlə? Xəzər dənizi. Xəzər dənizi. Yaxşı, Damla, de görün mənə. Mənim 6 ayaqqabım var. Bu 6 ayaqqabını uşaqlara geyindirmək istəyirəm. Neçə uşağa geyindirə bilərəm 6 ayaqqabını? Altı ayaqqabım var. Neçə uşağa geyindirə bilərəm? 3. Yaxşı. 3 qızın neçə əli var? 6. Yaxşı. 4 oğlanın neçə qulağı var? 6 4 oğlanın Damla, lövhədəki məntiq misallarını yuxarıdakını həll elə. Üç bucaq neçədir? Aha, bəs. Yaxşı. Yazmaq ehtiyacı yox. Yaxşı. Yaxşı, aşağıdakı testdə bax. Orada hansı variant uyğun gəlir naş sözünə? Nəyə görə odur? Çünki burada eyni rəqəmlər var, burada yoxdur. Yaxşı. Damla, how old are you? Damla, ingilis dilində qara nədir? Black. Ağ? White. Qırmızı? Red. Çəhrayı? Pink. Sabahınız xeyir? Good morning. Günortanız xeyir? Good afternoon. Axşamınız xeyir? Good evening. Yaxşı, bəs sağ ol? Good bye. Gecəniz xeyirə? Gecə xeyir. Good night. Pencil case, nə deməkdir pencil case? Pencil. Qələm qabı. Pink nə rəngdir? Çəlayı. Divan nədir ingilisində? Divan. Sofa. Kreslo. Armchair. Televizor. Televizor. Və stul. Chair. Ev. House. Böyük. Big. Böyük ev necə deyək? Big house. A big house. Ona kim sayar? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 2 kitab. 9. 2. 2 book. Books. Yaxşı. Mətbəx? Kitchen. Qonaq otağı?
Yataq otağı? Bedroom. Yaxşı. Ev nədir? House. Qapı? Door. Pəncərə? Window. Bəs otaq? Room. Məktəbli oğlan necə deyərik? School. Məktəbli qız? Qızdır. Bu hansı rəngdir? Bu? What? What color is it? Yaxşı, bu hansı fəsildir? What season is it? Aferin, necə deyərik? Sən üzməyi bacarırsan? Can you swim? Bəli, bacarıram. No, yes, I can. Bəs xeyir, bacarmıram necə olacaq? No, I cannot. Aferin sənə, xoşbəxt? Happy. Əsəbi? Angry. Yuxulu? Sleepy. Acıqlı? Angry. Mən xoşbəxtəm. I am happy. Mən əsəbiyəm. I am angry. Həkim nədir? Doktor. Aşbaz? Cool. İdmançı? Sportsman. Mən müəlliməyim necə olacaq? I am a teacher. Necə deyərik? Necəsən? How are you? Mən yaxşıyam. I am good. Sağ ol. Hello. Sağ ol. Goodbye. Salam. Hello. Mənim adım Damladır. Maneğimiz Damla. 6, 9, 3, 2, 5, 8, 9, 6, 3, 4. Cavab? 55. Aferin qızıma. 2, 6, 9, 3, 5, 6, 9. Cavab? 40. Bir də? 7, 5, 8, 9, 6, 3, 4, 1, 2, 8, 9, 7, 5, 4. 78. Aferin o zaman. İndi iki rəqəmli deyirəm. 25, üstə gəl, 48, üstə gəl. 12 çıx 67 Supersən. Birində 12 üstə gəl 79 çıx 45 46 Super. Yəni bəs. Özünü təqdim elə. Rəvan, anan oxu. Rəvan, bilet çək. Neçənci bilet? 2. Aha. Heca. Sözdə hecaların sayını necə bilirik? Sözdə neçə harf varsa o qədər də heca var. Məsələn, mən sözlər deyəcəm, onları hecala. Yaxşı. Kitabxana. Çoban yastığı 5 Dəvə dabanı 5 Yaxşı Yaz lövhəyə, dondurma Burada hansı saytlar işlənib? 3 Hansılar? O, U, A Aferin Mənə bir cümlədir Gül Gül sözdür, indi cümlədir Atam mənə cümlə Gül aldı Dondurma sözlə cümlədə işlət Atam mənə dondurma aldı Yaz. Atam. Mənə. Ayrı. Mənə. Dondurma. Ayrı. Dondurma. Thank you.
Atam burada nə bildirir? At. Dondurma nə bildirir? Hərəkət. Dondurma. Aldı. Hərəkət. Dondurma sözünün söz birləşməsi kimi işlər? Dondurma. Yaxşı. Söz birləşməsi neçə sözün birləşməsindən yaranır? İki. İki sözün birləşməsindən. Başda. Mələk, uşaqlıqdan. Mətnin adını de. Mələk, müəllim, mələk, uşaqlıqdan. Ucadan. Dan, müəllim olmaq istəyirdi. İndi o kənd məktəbində müəllimdir. İstədiyi məktəbdə uşaqlar dərslərini yaxşı oxuyurlar. Maraqlı nağıllar, məsələlər bilirlər. Bəs. Mələk ufab təyə təpə peşə tarız pişik. Uşadan bağlam, səsin gəlmir. Pinti pendir təri paşa pəviz çə pəs pəvanə. Yaxşı. Hə, indi burada bilirsən nə edəcəksən? Hansı 3 ədəddən ədəd ailəsi yaratmaq olar? Onları mənə deyən. 2. Bərabər 8. 8 + 6. Rəvan. Eləcə şifahi deyən mənə. 6 deməli 6 2 8-dən. Aha sonra 8 6 14. Ay sağ ol. 2 ailə yaratmaq olar bu rəqəmlərdən deməli. Sarı karandaşın uzunluğu 5 cm. Göy karandaşın uzunluğu 3 cm'dir. Göy karandaşın uzunluğu sarı karandaşdan 3 cm çoxdur. Göy karandaş nə qədərdir? Avtobusda neçə sərnişin qaldı? Misallarını yazsa mən balalara. 15, 40, 7, 8, 8. Yaxşı, sil lövhəni. Yeməkxanada 6 kisə kartof var. 12 kisə soğan var. Soğanların sayı, kartofların sayından neçə kisə çoxdur? 6. Necə tapdı? 6, 6 12-dən? 6 çıxardı, 6 qalır. Yaxşı, düzdür. Azalan 2 qatı 20 olan ədəddir. Çıxılan 5-dən sonra gələn tək ədəddir. Fərq neçə oldu? 3 qatı. Yaxşı, indi mən deyə bax, tez-tez misallar verəcəm misallar. 13 çıx 6. 7 üstə gəl 7. 14 üstə gəl 5. 19 çıx 9. 10 üstə gəl 2. 12 çıx 4. 12 çıx 4. 8. 8 üstə gəl 1. 9. 2 qatı 12 olan ədəd? 6. 6-cı qatı? 12. 4-cü qatı? 8. 7-ci qatı? 14.
Ən böyük bir rəqəmli ədəd. 8. Bir rəqəmli ən böyük 9. ədəd. 9. Bəs ən böyük bir rəqəmli cüt ədəd? 8. Ən kiçik iki rəqəmli ədəd? Taxıl bitkilərini sayır, əman. Arpa, qarbaşaq, mənci. Sonra? Düyü. Düyü. Taxıl bitkiləri harada yetişir? Havada. Hansı taxıl bitkisindən çörək alınır? Burada. Çörəyin hazırlanması prosesini deyə bilərsən? Burada da. Sümbülü. Burada. Burada. Burdadan. Ağac hissələri. İldə neçə fəsil var? 7. İldə neçə fəsil var? 4. Hansılardır? Kim paltar tikir? Bəzir. Kim saç kəsir? Bəbər. Kim ev tikir? Əmma. Divarı boyuyur? Rəs. Rəng? Saz. Şəkil çəkir? Rəsaz. Bəs fotoaparatla şəkil çəkir? Fotoqraf. De görün mənə. Mənim əlimdə 8 ayaqqabı var. Bunu heç uşağa geyindirə bilərəm. Dörd uşaq. Üç qız, bir oğlanın neçə əli olar? Aşağıda bəs indi neçə olmalıdır? 6. Oradan yazmadı, balam. Bərabərin qabağından yaz. 6. 3. 1. 1. 1 neçədir ki? Yuxarıya bax. 5. Aysa. Yaxşı. İngilis dilində türkü nədir? Fox. Pilot? Pilot. Mən həkiməm. Həkim. I am a doctor. Aşpaz? İdmançı? Sportman. Yaxşı. Bread nədir ingilis dilində? Çörək. Triangle? Üçgən. Bəs ulduz? Star. Necə deyərik? Salam. Hello. Necəsən? Mən yaxşıyam. Mənim adım Rəvandır. Yaxşı, mən süd içirəm. Ucadan deyək. Yaxşı, pomidor. Cinəşli. İsti. İsti necə oldu? O, ucadan deyək. Hot. Yaxşı, su. Pələk. Şir, tülkü, meymun, dovşan, yaxşı, bəs pişik, it, ucada, it, do, at nədir? Hav, divan, sofa, düzdür, gəzmək, qaçmaq, hoppanmaq, uçmaq, bəs üzmək? Topu mənə ver. Kitabı mənə ver. Necə olacaq? Qırmızı? Bu nə rəngdir? Mavi? Qara? Ayaqqabı? Böyük top. Necə deyər ingilisində? Big ball. Yaxşı, bəs ayı balası nədir? Ata? Bacı, qardaş, yaxşı. 4, 5, 7, 8, 9, 2, 5, 3, 6. 9. Aferin. Sıfırla təzədən. 4, 8, 7, 9, 1, 2, 3, 6. 2, 3, 6.
9. 9. Aferin. 2 rəqəmli deyirəm. 24. Üstə gəl 28. Üstə gəl 97. Çıx 59. 90. Süpersən. Birində 89. Üstə gəl 45. Çıx 78. 56. Süpersən. Allah özünü təqdim elə. Yaxşı İlahəm. İlahə, əlifba nədir? Həflə əsrələdir, əlifbada. Əlifbada neçə hərf var? Neçə hərf var, neçə səs var? 32. 32 hərif, 34 səs. Ucadan cavab verir, yaxşı. Saitləri say. A, I, O, U, E, Ə. Neçə sait var? 9. Neçə samit var? 23. D səsi ilə başlayan sözlərdir? Dəvət. T ilə sözdür. Tez. Mənə bir hecalı sözlərdir. Ana. O iki oldu, bax, ana. Bir hecalı. Top. Aha, sonra? Qol. Aferin. İki hecalı sözdür. Ana, ata. Yaxşı. Üç hecalı sözdür. Ucadan de qızım. Üç hecalı. Dəvdə. Necə oldu? Üç hecalı sözdür. Al, ba, albalı. Albalı. Sonra nə deyə bilərsən? Balina. Aferin, yaxşı. Ağacdan. Kırmızı. Kırmızı. Alma. Yaxşı. Ad bilinən sözlər nəyə deyilir? Əşyanın adını. Sualları? Kimlər? Ad bilinən sözlərdir? Kim? Kim, nənə, kim, baba, kim, ata, kim, ana. Nə? Nə, bayraq, nə, dəftər, nə, ayaq, nə, burun. Aferin qızım. Yaxşı. Bəs hara? Evə, hara, həkim, hara, bacı. Həkim, haradasın, bacı. Yaxşı. Yaxşı qız, bilinən orada sözlər var. Ağacdan qırmızı alma dərdim. Ad bildirən sözlər hansılardır burada? Ad bildirən söz hansıdır? Ağacdan
Alma. Bəs başqa var bir dənə də ad bildirən söz hansıdır? A. Ağacdan qırmızı alma dərdi hansıdır? Aferin. Qırmızı nə bildirir? Dərdim nə bildirir? Hərəkət. Bildirən sözlər nəyə deyilir? Eşyana. Hərəkət hansı zamanlarda baş verir? İndiki, gələcək. Getmiş. Getmiş, gələcək. Yaxşı. Mən oxumaq sözünü indiki zamanda deyil. Oxuyur. Aferin. Keçmiş zamanda? Oxudu. Gələcək zamanda? Oxuyacaq. Aferin qızıma. Yaxşı. Gəl, sizin bir məhdini verin. Ucadan. Atası ölkərə bülbül aldı. Ülkər, ata bülbül oxuyur, bülbülün adətidir, əlbəttə oxuyur. Yurdu, obası üçün darıxanda kədərdən oxuyur. Ona xoş olanda isə şirin-şirin oxuyur. Aferin. Pay, pul, sap, pəylə, təpə, peşə, payız, pişik, pintir. Kendir, Perri, Paşam, Perviz, Çepez, Pervane. Yaxşı, bəs. Yaxşı, mən sənə ədədlər deyəcəm. Sən bu ədədlərin sağ və sol qonşularını deyəsin, yaxşı? 14-ün qonşuları? 15, 13. Aferin. 19-un qonşuları? 20. 18. Aferin. 6-nın qonşuları? 5, 7. Yaxşı. 7-dən sonra gələn tək ədəd. 9. Aferin. 15-dən əvvəl gələn tək ədəd. Neçə olur? 10. 13. Yaxşı. Məsələ, lütfən istəyir. Məsələ deyirəm, yaz. Aytənin 15 yaşı var. Mən ondan 2 yaş balacayam. Mənim neçə yaşım var? 2 yaş balacayam. Azalan 9-un 2 qatıdır. Yaz. Çıxılan 6-dan sonra gələn cüt ədəddir. Azalan çıxılan dedim. Onda nə edəcəyik? İşarəni. Aa, sağ ol, güzəl. Yaxşı. Demə sənə misallar deyəcəm. Tez-tez cavab ver. Yaxşı. Var, gəlib o yerə. 6 üstə gəl 2. 8 üstə gəl 8. 16 çıx 3. 13 üstə gəl 5. 18 çıx 7. 7 üstə gəl 2. 9 üstə gəl 6. 15. Aferin qızım. Yaxşı. 6-dan 6 ilə 9-un arasında hansı rəqəm var? 7, 8. Aferin. Bəs 11 ilə 15 arasında hansı rəqəmlər var? 12. 13. Sonra? 14. Aferin. Aferin. İlahə hesabla.
əməyin necə başı var? Aferin, ucadan cavab ver. İki inəyin neçə ayağı var? Dörd. Dörd bir inəkdə, dörd də o bir inəkdə. İki inəyin neçə ayağı oldu? Səkkiz. Bəs bir qoyun və bir toyuğun neçə ayağı var? Bir qoyun və bir toyuq neçə ayağı oldu? Altı. Altı. Yaxşı. İlahə, gələ meyvələr say. Qarpız, sinələr, moru, qaraqat, cam. Gələ meyvələr harada yetişir? Anlama meşədə. Gələ meyvələrdə nə hazırlanır? Şirə, kampuz, mürəbbə. Mürəbbə. Yaxşı. Ən böyük gələ meyvə? Qarpız. Qarpızı biz ağacdan yığırıq. Xeyr. Necə? Suda qurbağa yaşayan heyvanlarsa? Qurbağa, ağayı, insan. Ucadan qalmış. Su iti, su ilanı, marş. Yaxşı. Suda qurbağa yaşayan heyvanlardan. Suda qurbağa yaşayan heyvanlardan. Fərqli olan, balıqları fərqləndirən nədir? Balıqlar harada yaşayır? Suda. Çayda. Çayda. Gördə. Balıqlar sağ. Qırmızı, nəyər, çiçək, tütün, balıq. Çayla görün fərqi. Çay, axır, gölə. Ən böyük su heyvanı? Balina. Yaxşı. Balıqlar necə nəfəs alır? Hansı çiçəkləri tanıyırsan? Kaktus, aloe, ətişan, qoyulucum, zəbayası, qəhəfi, bələcən, yasəmən. Yaxşı, o hansı bitkidir ki, o hansı çiçəkdir ki, biz onu kompüterin yanında qoysaq, bizi şüalardan qoruyar biz kaktus, ucadan bir. Yaxşı, bəs o hansı bitkidir ki, onun suyu çox faydalıdır, yaralarımızı sağaldır, dərmanlarda istifadə olunur. Aloe. Aferin. Yaxşı. Layıqda görün burada. Hansı variant düzdür? Aha, nəyə görə odur? Burada bu yanaqda, burada da ara yanaqda. Aferin, süper. Hello. Hello, teacher. What's your name? My name İlahi. İlahi. İngiliz dilində kitab nədir? Book. Dəftər? Computer. Qələm? Pencil. Pen. Karandaş? Pencil. Çanta? Bag. Bəs sadə rəngi necədir? Yellow. Sadə kitab necə deyərik? Yellow book. Yellow book. Qonaq otağı? Mətbəx? Kitchen. Yaxşı. İsti? Hot. Günəşli? Sun. Yağışlı? Rain. Rain. Bəs qarlı? Snow. Aferin. Yataq? Bed. Yorğan? Blanket. Yastıq? Pillow. Fincan? Cup. Fincan necə oldu? Cup. Divan? Sofa. Kreslo? Armchair. Aferin sənə. Salam nədir ingilis dilində? Necəsən? How are you? Mən yaxşıyam. Bu nə rəngdir? Necə deyərik? What color is it? Qırmızıdır. It is red. Narıncıdır. It is orange. Aferin. Yaxşı. Baş? Head. Saç? Hair. Boyun? 4, 5, 1, 2, 6, 9, 3, 5, 2, 4. 41. Aferin. Birində 4, 5, 1, 9, 6, 3, 4, 4, 5, 5. 46. Aferin. Birində
12 üstə gəl 25 çıx 34 Cavab 3 Sağlam olmaq üçün nə etməli ikisi? Baba su içməli, idman eləməli. Aha, hansı idman oyunlarını tanıyırsan? Gülər, üzgü türü, at yarışı və səbət yarışı. Hansı topla oynanan oyunları tanıyırsan? Futbol, voleybol. Sonra? Basketbol. Basketbol. Yaxşı. İki nəfər arasında oynanan oyunlardan hansılar bilirsən? Boks. Boks. Sonra? Boks, güləş. Aha. Karate. Mebellər say. Qonaq otağında hansı mebellər olur? Şkaf, şkaf, stul. Sonra? Divan, kreş. Yaxşı, çarpayı hansı otaqda olur? Yataq otağında. Bəs, qazan hansı otaqda olur? Nə? Nə deyil ona? Məd? Mədbəxtdə olur. Yaxşı. Ən böyük planet? Jüpiter. Ən kiçik planet? Jüpiter. Ən kiçik planet? Merkuri. Günəşə ən yaxın planet? Merkuri. Günəşə ən uzaq planet? Neptun. Biz hansı planetdə yaşayırıq? Yer. Yerin cəhətləri? Dörd. Hansılardır? Şimal, canım, şəhk, gəl. Necə deyirsən? Mənim adım Hüseyindir. Mənim Hüseyin. Salam. Hello. Necə sən? Kamerim. Mən yaxşıyam. Ayaq qut. Yaxşı. Narıncı? O. Oyun. Qırmızı? Red. Pişik? Kent. İt? Hop. İt. Doğru. Doğru. At nədir bəs? Oz. Yaxşı. K nədir K? Ma. Maşın. Maşın. Avtobus? Bas. Yaxşı. Kitab? Buk. Dəftər? Kutubuk. Karandaş nədir? Pencil. Çanta? Bəng. Qələm qabı? Pencil case. Yaxşı. Mən süd içirəm. I drink milk. Mən çay içirəm. I drink tea. Yaxşı. Pomidor? Tomato. Yaxşı. Alma? Apple. Armud? Pear. Qarpız? Water. Water, melon. Çiyələr? Çiyələr. Straw? Strawberry. Bəs cilas? Çiyələr. Yumurta nədir? Egg. Xoşbəxt? Happy. Əsəbi? Angry. Mən xoşbəxtəm? I am. Xoşbəxt. I am happy. Əsəbi? Angry. Yuxulu? Sleepy. Yorğun? Sad. Yorğun. Ta? Tired. Bəs gəncin, üzgün nədir?